Salam hörmətli məni seyr edən müəllim və tələbələr. Axırıncı video mühazirəmdə sizə söz verdiyim kimi bu dəfə rast məqamının istinad pərdələri və alterasiya xüsusiyyətləri haqqında danışacaq. Dahi Üzeyir Hacıbəyli Azərbaycan məqamları haqqında elmi əsərində istinad pərdələri haqqında danışmasa da hər bir məqam üzərində melodiya bəstələmək qaydalarını qeyd etmişdi. Bu qaydaları yazarkən hansı məqamda ona uyğun müqamın şöbələrinin olması da göstərmişdi. İstinad pərdələri haqqında keçən mühazirədə əgər yadınızdadırsa dediyim kimi müqam şöbələri İstinad pərdələrini əmələ gətirən əsas amildir. Ona görə də dahi bəstəkarın qeyd etdiyi muğam şöbələrini istinad pərdələri kimi qəbul etmək olar. Üzeyir Hacıbəyli Azərbaycan Xalq Musiqisinin Əsasları əsərində rast məqamında melodiya bəstələmə qaydalarını yazarkən burada rast muğamının mayeyi rast Hüseyni, Vilayəti, Şikəsti, Fars və Gərayi şöbə və güşələrinin adlarını çəkir. Lakin bildiyimiz kimi bu şöbə və güşələrdən başqa müasir rast dəstgahının tərkibinə üşşak, pəncigah, rakindi kimi şöbə və güşələr də daxildir. Onu da deyim ki, biz mühazirələrimizdə istifadə adın çəkdiyimiz, istifadə etdiyimiz dəstgah və muğam şöbə və güşələrinin adları müasir dövrdə ali və orta ixtisas musiqi məktəblərinin muğam tədrisi üçün nəzərdə tutulmuş dərs tədris proqramına əsaslanır. Rast şöbə muğamının qeyd olunan şöbə və güşələri həm istinad pərdələrinə, həm də məqam əsasına görə mayi rastdan fərqlənmirlər. Ona görə də melodiya bəstələmək qaydalarında bu şöbə və güşələrin adları qeyd olunmur. Bu baxımdan rast məqamında 4 istinad pərdəsi vardır. Bunlar dördüncü pillə, yəni mayə, əsas ton. Altıncı pillə mayənin tersiyası, yedinci pillə mayənin üst kvartası, səkizinci pillə mayənin kvintası olan pərdələrdir. Məsələn, əgər sol mayəsi sol olan rast məqamını götürsək, orada sol, si, do, re pərdələri istinad pərdələrdir. Digər pərdələr isə qeyri-istinad pərdələri sayıla bilər. Rast məqamında qurulan bütün xalq musiqi nümunələri, mahnı, rəqs, təsnif, rəng, muğam və onların daxili hissələri, frazalar, cümlələr, hissələr, güşələr bu pərdələr ətrafında melodik hərəkət etməklə və o pərdələrdə də tamamlanmaqla əmələ gəlir. Artıq qeyd etdiyimiz kimi istinad pərdələrinin hər biri müəyyən muğam şöbələri ilə əlaqəlidir və bu şöbələrin yaranmasında istinad pərdələrinin rolu böyükdür. Bugün mövzumuz olduğu rast məqamında da istinad pərdələri rast muğamının müəyyən şöbələri ilə əlaqəlidir. Məsələn, dördüncü pərdə məqamın dördüncü pərdəsi rast muğamının mayi rast və bir oktava yuxarı əraq adlı şöbələri üçün altıncı və səkizinci pərdələr şikəstəyi fas şöbəsi üçün burada da melodiyanın başlanğıc hissəsi səkizinci
pille etrafında olsa da tamamlanma demeli 6. pillede baş verir. 7. perde ise Hüseyin'i köşesidir. Bir şeyi de size hatırlatmak istiyorum. Üzeyir Hacıbəylinin elmi eserinde Hüseyin'i şöbe kimi təqdim olunsa da, müasir muğam ifaçılığında Hüseyin'i güşə kimi qəbul olunmuşdur. 8. perde ise vilayeti adlı şöbe için karakterikdir. Biz burada həmin rast məqamının səs düzümündə məqamın istinad perdelerini qeyd etmişik. Ve indi de mən istərdim ki, həmin istinad perdelerinin perdeleri ilə əlaqəli olan o şöbələri qısa da olsa sizə göstərim. Dediyimiz kimi, birinci istinad perdesi biz 4. pillə adını çəkdik. Şöbəsi üçün. Hüseyin'in şöbəsi do səsinə. Ondan sonra 6. ve 8. pilleler Şikesteyi Fars adlı şöbə. Şimdi ki burada da melodiyanın evveli 8. pille etrafında inkişaf etse de tamamlanma 6. pillede olur. Ve bir de vilayeti şöbəsidir ki, o da sırf ancaq 8. pilləyə istinad edir. Kürdü de istifade olunur. Ancak o rastın alterasiya perdesi kimi yalnız bu perdeler, bu 4 perde qeyd olmuş kimi hansı ki onu sizlerin dikkatine çatdırdı. İstinad perdeleri hakkında bu kadar. İndi mən istedim size rast məqamında rast gelen alterasiya ve kromatizm hakkında danışın. Rast məqamında da melodiyalar qurulan zaman bəzi pərdələr yarım ton yüksəli və yaxud əskilə bilirlər.
Perdelerin bu cür değişilmesi melodiyada hem rengarenglik yaradır, hem de ki gayrimüntezem tempürasyalı seslerin müntezem tempürasyaya uygunlaştırır. Yani biz evvelki mühazirelerimizde alterasyaların əmələ gəlmə səbəblərin ki qeyd etmişdik. Onlardan demək olar ki üçü burada iştirak. Burada həm melodiyaların ifa xüsusiyyətlərinə görə olan alterasyalar var, həm qeyri-müntəzəm temperasiyanı müntəzəm temperasiyaya uyğunlaşdırmaq üçün istifadə olunan alterasiya var və həm də yeni fərqli məqam əsaslı şöbələrin şöbələr də alterasiyanın yaranmasına səbəb olur. Rast məqamında əsas etibarilə 3-cü, 6-cı, 9-cu və 10-cu pərdələr dəyişilir. Yəni bu pərdələrdən 3-cü, 6-cı və 9-cu pərdələr yarım ton alçalır, əskilir. 10-cu pərdə isə yarım ton zilləşir. Düz üstə mən bunu vaxtında çevirmədim. Bax burada rast məqamının səs düzümü göstərilib və alterasiya onun diatonik səs saxlamaqla yanında alterasiyalı səsi. Yəni rast məqamının 3-cü pilləsi fa diyez olduğu halda, yəni söhbət sol mayəli rast məqamına gedir. Fa diyez olduğu halda fa diyez fa bekar olur. Yəni ki 3-cü pillə bimollaşır, əskilir. Ondan başqa 6-cı pilləsi si olduğu halda orada da si bimol alterası olur. Si bimol kimi. Mi səsi 9-cu pillədir. Mi səsi mi bimolə çevrilir alterası zamanı və nəhayət 10-cu səsi fa səsi isə fa diyezə. Bu pərdələrin əskilməsinin hərəsi mən bayaq qeyd etdiyim kimi müəyyən səbəblərdən baş verir. Üçüncü, misal üçün, üçüncü pillərin əskilməsi şöbənin ifa xüsusiyyətinə asılı olaraq maya pərdəsi ətrafında melodik hərəkət zamanı özünü göstərir ki, bu da maya rast şöbəsinə aiddir. Üçüncü pillə, dediyimiz kimi, fa diyezin fa bekar olmağı. Deməli, bayaq mayə rastı çaldım, orada da siz bilmirəm, fikir verdiniz, vermədiniz. Orada fa diyez əvəzini mən fa bekarda istifadə eləmişdim. Çox da qalmır, yəni o səs qabardılmır sanki. Ötəri deyib gedir ki, o da ki, muğamın ifaçılığı ilə əlaqəlidir. 6-cı pillə xalq musiqi nümunələrinin deməli müntəzəm temperasiyalı musiqi alətlərində ifası zamanı əmələ gələn uyğunsuzluqdan yaranmışdır. Belə ki, mayi rast şöbəsinin ifası zamanı 6-cı pillə yəni si səsi qeyri-müntəzəm temperasiyalı səs olduğundan müntəzəm temperasiyada artıq o si və si bimol səslərindən, pərdələrindən istifadə olunur. Yəni müəyyən qədər o uyğunsuzluğu aradan qaldırmaq üçün si və si bimol səslərindən istifadə olunur. Bu da yenə maye rast şöbəsində fikir verdiniz, si bimolla çalınır, sonra o si, əvvəlcə si ilə sonra si bimolla. Və 9-cu pərdənin əskilməsi ilə 10-cu pərdənin artılması, bunlar eyni zamanda baş verir. Bu zaman artırılmış sekunda interval əmələ gəlir, yəni 9-cu pillə mi bimol, fa diyez. Fikir versin, alterasiyalı pərdədə burada mi bimol, fa diyezdir. Və bunlar artırılmış sekunda interval əmələ gəlir. Bu pərdələrin alterasiyaya uğraması
melodiyanın 8-ci pillə ətrafında improvizasiyalı hərəkət və həmin pərdədə tamamlaması zamanı baş verir ki, bu pərdəyə də uyğun olan istinad eləyən şöbə vilayəti şöbəsidir ki, alterasiyaların səbəbindən vilayəti kimi yeni bir məqam əsaslı bir şöbədə özü büruzə verir. Mən yenə də bayaq vilayəti şöbəsini ifa eləmişdim, yenə də çağırım. Rastlat məqamında bildiyimiz kimi mi, fa səsləridir. Ancaq burada mi bimol fa diyez olacaq. O dəqiqə bilinir ki, rast muğamına yeni bir məqam sanki daxil olur. Bununla da bugünkü görüşümüz sona çatır. Yenə də əgər mənim mühazirələrim sizlərə müəyyən qədər bir faydalı oldusa, onda kanalımıza abunə olun ki, yeni videolar haqqında məlumatlana biləsiniz. Həmçinin videolarımızı yenə də bəyənməyi və paylaşmağı unutmayın. Sağ olun, sağlıqla qalın. İnşallah gələn mühazirələrə qədər.